Rus qoşunları Kiyev vilayətində dövlət sərhədini pozub. Yeni Avaz.com xəbər verir ki, bu barədə Ukrayna Dövlət Sərhəd Xidməti məlumat yayıb. Bildirilir ki, Rusiyanın hərbi texnikası Vilça adlı buraxılış məntəqəsindən daxil olub. Ukraynanın dövlət sərhədi Rusiya və Belarusdan gələn Rus qoşunları tərəfindən hücuma məruz qalıb. Yeni Avaz.com xəbər verir ki, bu barədə Ukrayna Dövlət Sərhəd Xidməti məlumat yayıb. Səhər saat 05:00 radələrində Ukraynanın Rusiya Federasiyası və Belarus Respublikası ilə dövlət sərhədi Belarusun dəstəklədiyi Rus qoşunları tərəfindən hücuma məruz qalıb. Sərhəd bölmələrinə, sərhəd naryadlarına və keçid məntəqələrinə hücumlar artilleriya, ağır texnika və atıcı silahlardan istifadə etməklə həyata keçirilir. Bu, Lugansk, Sumi, Xarkov, Çernigov və Jitomir vilayətlərində baş verir. Bundan əlavə, hücum Krım Muxtar Respublikasından da həyata keçirilir. Düşmənin həmçinin təxribat kəşfiyyat qruplarının işi də qeydə alınır. Sərhəddəki vəziyyətdən asılı olaraq, sərhədçilər Ukrayna Silahlı Qüvvələri və Ukrayna Milli Qvardiyası ilə birlikdə düşmənə atəş açır, məlumatda deyilir. Qeyd edilir ki, Ukraynalı sərhədçilər arasında xəsarət alanlar barədə məlumat dəqiqləşdirilir.